Savaş bitməyib. Əlavə torpaqlar itirə bilərik. Ermənistandan şok açıqlama gəldi. Videoyu keçmədən əvvəl kanalımıza abunə olun və videonu maksimum şəkildə bəyənərək fikirlərinizi rəy bölməsində yaza bilərsiniz. Çoxları hesab edir ki, müharibə bitib və bizim uşaqlarımız təhlükəsizlikdədir. Bu tamamilə yalandır. Heç nə bitməyib və Nikol Paşinyan çox şey verə və məhv edə bilər. Axaras xəbər verir ki, bu sözləri öz Facebook səhifəsində erməni hərbi ekspert Karen Vırtanisyan deyib. 1990-2018-ci illərdə Ermənistanın çox problemləri var idi. Paşinyan onların həlli üçün heç bir addım atmayıb. Müharibə bitməyib və o hələ çox şey verə bilər. Böyük itkilərin olacağı müharibə riski acı reallıqdır. Bu riskin azaldılması üçün yeganə imkan Paşinyanın istehvasıdır. Statın sonu.